Eyo millet, salam. Bazar gündü, standart bir bazar günümü sizinlə bölüşəcəm. Səhər həmişəkinə nisbətən biraz daha depresiv oyandım. Ona görə ilk başda pərdələri açdım evə işıq düşməsi üçün, indi məni görəsiz deyə bağlıdır. Daha sonra soyuq duşa girdim, indi çıxdım. Görüləcək çox işim var bugün, amma evdə otursam bilirəm ki, heç birini eləməyəcəm. Ona görə də şeyk düzəldib, evləri yığışdırıb, özüm evdən çöl atacam. Getdik. İlk dəfədir ki, bu kokteyl eləyirəm. Dünən məşqə müəllim kafeini artırmalı olduğumu dedi. Əvvəlcə biraz bana belə bir protein bar var. 9 gram proteini var. Bilmirəm yani, prosta sadəcə. Kafein tələbatını ödəmək üçün biraz kofe. Ümid edirəm ağlımdakı dadalaram. Mən niyə qışqırıram? Ümumiyyətlə çox eksperimental bir şey oxşuyur. Və gəldik ən zəhləm gedən ana. Qab yumaq. Pipi. Sarıçka yeyinmək qismət olmadı, üstümü batırdım. Bəli, 3 yaşım var. Çıxdım evdən, Tarkovya gedirəm. Harada oturacağımı elə ki qərar verməmişəm. Bəlkə Zəhra ilə görüşdüm. Axır ki gəldi. Naushniki göstər. Ya mənə qulaq asır. Bir qulağımda mahnı ilə. Yox, əsas sənsə. Fokusum səndə dəviz. Təşəkkür edirəm. Bu ikinci, secondary. Təşəkkür edirəm. Kofi içdik. Biraz aşağıya. Tamam. Kofi içdik, indi avaralanırıq. Avaralanmırıq əslində, park bulvara gedirik Zəhrə keys baxmağa. Bunu 100% kəsəcəm. Mağazalara baxdıq, doymadıq. Qalxırıq bir yara baxmağa. Baxmağa yox. Hə, baxma. Yo, aynı şey. Cinirə eləyə bilmədim. Yo, okey. Zəhrə çanta aldı, MacBook'a çox sevindim. Çox xoşbəxtim ağzım. Zəhrə yenə bir şeyə baxıramadı ilə girdiyim mağazadan. Nə saldı? Zəhrə. Zəhrə videolara baxır və deyir, yaxşı ki, tanınmış YouTuber falan deyilsən, yoxsa bir avro var da. Çox yaxından çəkildim.